prezidentimizden tələb eləyirik. Bax, tələb eləyirəm. Şəxsən mən özüm tələb eləyirəm. Çünki mənim iki oğlum 18 yaşında biri, 21 yaşında da biri. Necə də lazımdır gedib vətənə qulluq eləyib. Bəs mən nəyə görə burada indi blokada şəraitində qalmalıyım? Erməniyəm mən. Bəs mən o körpə uşaqlarımı nəyə görə göndərmişəm müharibəyə güllənin qabağına? 25 gün mənim uşağımdan zəng gəlmədi, ailəmi infarkt keçirdi. Biz demək olar demirəm, Allah şəhidlərimizə də rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Şükür Allahın bugünkü gününə ki, Allah yəni qıymadı da bizə zülm zillətlə uşaq böyütmüşük. 95-ci ildən biz burada yaşayırıq. Belə nüsibət olmaz. Bizim səsimizi adiyyatı orqanlar eşitmir də, eşitmir. Getmişik, neçə dəfələrlə icra hakimiyyətində olmuşuq. Necə lazımdır, bizi yola verib də, demək yola. Yola verib. Nə layiq arxamızca da necə lazımdır, onların ailəsini öz uşaqlarına getsin. Mən söz demirəm. Amma biz yolumuzu tələb eləyirik. Vallahi özüm də xəstəlik tapışam, bir xəstəlik bu dəqiqənin özü, əlim ayağım əsir. Bəs mən niyə bu şəraitdə yaşamalıyım? Mən 2 dənə körpə uşağımı 44 gün müharibədə göz yaşlarımız da qurumuşdu. Belə haqsızlıq olmaz. Bizim səsimizi xahiş eləyirik, prezidentimizə çatdırasız.